Salam dostlar. Demek ki geçen dəfə trigonometrik bərabərsizliklərdən sinus x üzərində izah eləmişdik. İndi də kosinus x böyükdür a, kosinus x kiçikdir a. Böyük bərabər a, kiçik bərabərdir a. Yəni bunların hamısı bu hər cür bərabərsizlik ola bilər. İndi biz bunun üzərindən izah eləməyə başlayacağıq. Yəni nümunə üzərində birinci izah eləyəcəm, sonra bunun düsturunu yazacağım. Bu dəfə nümunə heç nə yazmamışam. Yəni hər şeyi sizinlə bərabər eləmək istəyirəm ki, özünüz sərbəst misal düşəndə həll edə bilərsiniz. Başlayaq. Bunun altında yer qoyuram, çünki düstur yazacağım. Bu, yəni bildinizsə, kosinus x böyükdür a. Yəni deyirəm, fərqi yoxdur. Böyük bərabərdir a, kiçikdir a, kiçik bərabərdir a. A hər cür ola bilər, amma bilirsiniz ki, ümumiyyətlə kosinus x funksiyası da, sinus x funksiyası da hansı aralıqda qiymət alır? Bunu özüm hər dəfə qeyd eləmək istəyirəm ki, yazınızda qalsın. Kosinus x-in ala biləcəyi ən böyük qiymət nədir uşaqlar? 1. Yəni kiçik bərabərdir 1 yazırıq ona görə. Ən kiçik qiymət də nədir? Mənfi 1. Ay, nə oldu? Yəni bu aralıqda qiymət alır. Bundan böyük qiymətlərə baxmırıq. Yəni ona görə də bu A uşaqlar 1 ilə mənfi 1 arasında qiymət ola bilər. Başa düşdünüz nə deyirəm? Yəni bax bu A ilə kosinus x-in aldığı qiymətdir. Düzdürmü? Ona görə bu A hansı aralıqda qiymət ala bilər? 1 və mənfi 1 aralığında. Aydın oldu? Belə. Yəni keçdik nümunəyə. Deməli nümunə belə yazaq. Nümunə 1. Nümunə 1-i dim test toplusundan nömrəsini xatırlamıram, amma əzbər bilirəm ki, orada bir dənə nümunə var. Deməli, belədir. Kosinus x böyükdür 2-də 1-dən. İndi birinci bunu izah eləyəcəm, sonra o nümunədə nə istəyir bizdən, onu da izah eləyəcəm. Gəlin, başlayaq həll eləməyə. Uşaqlar, mən keçən dəfə sizə demişdim ki, kosinus x nə deməkdir? X deməkdir, düzdürmü? Və biz bunu vahid radiuslu çevrədə təsəvvür eləyək. Deməli, kosinus x böyükdür 2-də 1. X oxumuz və y oxumuz. İndi uşaqlar, biz bilirik ki, 2-də 1-i harada alır kosinus? 60 dərəcədə, düzdür mü? Yəni, bizə 60 dərəcəli bir bucaq lazımdır burada. Və yaxud da biz nə demişdik? Kosinus x, x, x deməkdir da. Biz 2-də 1-i tapırıq x üzərində. Başa düşdünüz. X 2-də 1-i tapırıq. Və bu sinus x-də nə edirdik? X oxuna paralel düz xətt keçirirdik. Amma kosinus x-də təbii ki, y oxuna paralel düz xətt keçirəcəyik. Ürəyiniz necə istəyir? Yazın. İstəyirsiniz, o x-in, yəni bilirsiniz də, harada 2-də 1 alır. X bərabərdir. Harada 2-də 1 alır dedik. 60 dərəcədə düzdür. 60 dərəcəni tapırsınız. Təxminən 45 dərəcədən böyük olacaq. Düzdür mü? Baxın burada. Bu bucaq nədir? Pi bölünsün. 3-dür. Aydın oldu. Biz onsuz da bunu keçirsəydik belə. Y oxuna paralel. Mən aldığım, oyalıb istəyəcəm indi. Aldığım xətt keş bu hissəsi əyri çəkir. Əsas lazım olan hissəsi əyri çəkir. Yəni, düzgün qəlibləndirməyiblər. Hə, uşaqlar, deməli, bu pi bölünsün 3, bir də burada. Düzdür mü? Biz bilirik də, onsuz da kosinus x 60 dərəcənin pi harada alır? Birinci rübdə alır, bir də dördüncü rübdə alır. Buranı necə işarə eləyir uşaqlar? Mənfi pi böl 3 işarə eləyə bilərsiniz. İndi birazdan niyə mənfi pi böl, yəni niyə müəllim mənfi pi böl 3 deyiz ki, saatə görə bir əksi istiqamətində burada 300 dərəcə deyərdiniz daha. Diyər kimisiniz? İndi birazdan izah eləyəcəm, niyə elə dediyimi. Deməli, bu da mənfi pi böl 3. Ayrı nə oldu bu? Yəni, birinci, sanki yenə də tənliyi həll eləyirmiş kimi, ümumiyyətlə, bütün bərabərsizlikləri həll eləyəndə biz ümumiyyətlə, bütün bərabərsizlik mövzunu, yəni tənlik mövzundan sonra keçiririk. Düzdür mü? Yəni, kosinus x-ın birinci 2-də 1, 2-də 1-ə bərabər olduğu yeri bilməlisiniz. 60 dərəcə. Qeyd elədiniz. İstəyirsiniz xətlə, istəyirsiniz bu şəkildə. Aydın oldu məncə hər ikisi. İndi uşaqlar bizə deyir ki, böyükdür 2-də 1. Böyükdür 2-də 1 deyirsə, siz haranı götürməlisiniz? Siz ümumiyyətlə bilməlisiniz ki, kosinus x burada nə alır məsələn? 1 alır. Düzdür, burada 1 alır. Və burada da 0 alır. Yəni, azılı-azılı gedir
fikir verin. Azla azla gedir birden sıfıra doğru. Düzdür mü? 0 dərəcədə 1 alır, 90 dərəcədə 0 alır. Azla azla gedir. Yəni sizə böyükdür deyirsən, hansı hissəsi lazımdır uşaqlar? Təbii ki, baxın bu hissəsi lazımdır. Düzdür? Baxın bu hissəsi. İndi bu hissəsi bizə lazımdırsa, bu qırmızı rənglədiyim hissə lazımdırsa, mən bucağa işarə eləyəndə necə işarə eləməliyəm? Mənə yəni bu işarə, yəni rənglənməmiş tərəfdə bucaq işarə eləməyəcəm ki. Yəni bu mənim bir bucağımdır, bu da mənim bir bucağımdır da. Təbii ki, kiçiyi hansıdır? Mənfi pi bölüşdü. Böyüyü hansıdır? Pi bölüşdü. Aydın oldu? Yəni saat əqrəbinin əksi istiqamətində getdiyimdə bu mənim böyük bucağımdır. İndi saat əqrəbi istiqamətində getdiyimdə niyə saat əqrəbi istiqamətində gedirsən müəllim? Deməyin. Onsa mən bunu saat əqrəbi əksi istiqamətində gedib almışam bu bucağı. Başa düşdünüz bu şəkildə. Oxun ucuna fikir verin. Baxın, bu şəkildə saat əqrəbinin əks istiqamətində getmişəm onsuz da. Yəni, bu mənim kiçik bucağım olub, bu da mənim böyük bucağım olub. Amma mənə deməyin ki, niyə müəllim belə gedib götürməliyiz 300 dərəcə bunu? Çünki bura mənə lazım deyil axı bu aralıq. Mən niyə mənə lazım olmayan trayektoriya üzrə hərəkət edeyim? Başa düşdünüz? Belə. Və sələm, artıq məncə yaza bilərik. Həllimizi. Düzdür mü? Bu bizim kiçik bucağımız. Yəni x nədən kiçikdir? Birinci istəyirsiniz belə yazın. X kiçik olmalıdır. Belə işarələr qoyaq. Çünki bu yəni böyük bərabərdir deyirsə, yəni atda işarə yoxdur. Mən də bunu belə götürməliyəm. Başa düşdünüz? X kiçikdir neçə dərəcədən? Dedik 60 dərəcədən. Qoyun birinci belə yazım 60 dərəcə. Böyükdür neçə dərəcədən? Mənfi 60 dərəcədən. Başa düşdünüz? İndi bunu daha gözəl bir şəkildə yazaq. Yəni bizdən testlərdə görəcəyimiz şəkildə. Deməli bu nədir? Pi bölünsün. Daha doğrusu bu. Pi bölünsün 3. Üstəgəl 2 pi niyə yazırıq bilirsiniz. Çünki sinusunda, kosinusunda dövrü 2 pi-dir. K-da dövrlərin sayı kimi düşünürük. Bu tərəfdə nə yazmalıyam? Mənfi pi bölü 3. Yəni bu bucaq. Dan böyükdür. Üstəgəl 2 pi k. Tam başa düşdünüz. Və salam, bu bizim həllimizdir uşaqlar. İndi keçək düsturu yazaq. İstəyirsinizsə burada artıq aydın oldu. Keçək düsturu yazaq. Düsturu da yenə istəyirsiniz tez bir şəkildə göstərim. Amma belə çəkim vaxt çox getməsin də əlimlə çəkim. Əlimlə də artıq deyəsən yaxşı çəkirəm. Deməli uşaqlar. Bu A-dan böyükdür demişdi, düzdür mü? Tutaq ki, bura A-dır. Yəni A qiyməti, amma 2-də 1 nə olur olsun. Yəni biz buradan bu şəkildə çəkirik, belə düz koordinat oxunur paralel. Bu şəkildə bu bucağa uyğun gəlir, bu da bu bucağa uyğun gəlir və mənə bu trayektoriya lazımdır. Düzdür, baxın bura. Bura nə deyirəm? Arc. Üzr istəyirəm, kosinus. Ak kosinus A burada. Yəni, ak kosinus A nə deməkdir? Bucaq deməkdir. A-nı kosinus hansı bucaqda alır? Ak kosinus, yəni bu da mənfi olmalıdır. Ak kosinus. Ah, mənfi ak kosinus A. İndi heç nə? Düsturu yaza bilərəm artıq? Bu saat əqrəbinin əksi istiqamətində. Bu mənim birinci bucağımdır. Bu da mənim ikinci bucağımdır. Da. Düzdür. Deməli, X kiçikdir. Nədən? Ark. Yəni bu bucaqdan arc kosinus, arc kosinus A üstəgəl 2 pi k-dan. Yəni bu da bizim düsturumuz. Böyükdür mənfi arc kosinus, arc kosinus A üstəgəl 2 pi k-dan. Düstur başa düşdünüz uşaqlar. İstəyir burada belə olsun. O zaman bunları belə götürəcəyik. Yəni heç bir çətinliyi yoxdur. Bu da düstur. İndi istəyirsiniz keçək kiçikdir olana. Yəni bunu başa düşdünüzsə, uşaqlar bir də burada dimdə görəcəksiniz ki, sizdən 0 pi bölünsün 2 aralığında həllər istəyir. Bunu da izah edeyim istəyirsiniz. Bunu izah eləmək üçün uşaqlar belə bir ədəd oxu çəkirsiniz. Buna 0 deyirsiniz. Buna da pi bölünsün 2 deyirsiniz. Aydın oldu. Hər şey başa düşdünüz yəni ki. Sonra K-ya qiymət verirsiniz. K bilirsiniz də dövrdür. Bir, yəni ilk dövr sayılmır. 0 deyirik. Birinci dövr, ikinci dövr. Hə, indi K-ya 0 deyirsiniz. Yəni bu aralıqdakı bunun həllərini tapmaq üçün. Başa düşdünüz. K-ya 0 dediyiniz zaman, K bərabərdir 0 olduğu zaman nə olur? Burada mənfi pi böl 3. Burada da elə bir ki, K-ya 0 dediniz, getdi də bu. Bu da K-ya 0 dediniz, getdi. Bu da pi bölü 3 alınır da. Düzdür, K bərabər nə olanda? 0 olanda. Yəni pi bölü 3, mənfi pi bölü 3, pi bölü 3 aralığını alırıq biz.
K'ya 0 dediyimiz zaman. 1 dediyimiz zaman indi özünüz deyirsiniz. Yəni artıq lap böyük aralığı alınır. Hansı ki bizə lazım olmur. Bizə 0 pi bölü 2 aralığında sadəcə K bərabərdir 0 olan halına uyğun gəlir. K'ını bir verib özünüz taparsınız. Mənfi pi bölü 3 nə deməkdir? Mənfi pi bölü 3 0-dan bu tərəfdədir. Düzdürmü? Mənfi istiqamətdə. Mənfi pi bölü 3. Pi bölü 3 də təxminən buradadır. Düzdür? Pi bölünsün 3. İndi mən buranı bu şəkildə işarə edirəm. Mənfi pi bölü 3 ilə pi bölü 3 aralığını. Amma mənə verilən aralıq hansıdır uşaqlar? Mənə dimdə verilən aralıq deyib ki 0 ilə pi bölü 2 aralığındakı həlləri tap. Aydın oldu. Mən bu həlləri tapmaq istəyirəmsə ikisini kəsişdirirəm. Başa düşdünüz? 0 ilə pi bölü 2 ilə aralığı ilə tapdığım, yəni cavab olaraq tapdığım aralığı kəsişdirirəm. Kəsişdirəndə mənə hansı hissə düşürsə, o mənim artıq həllim olur. Aydın oldu. Baxın, bu artıq mənim həllimdir. Yəni mən dim test toplusundakı variantlar indi qarşımda yoxdur. Hansı cavaba uyğun gəlsə onu götürəcəm. Demək ki, 0 da daxil deyil. Çünki yəni mənim aralığım bu aralıqda mənfi pi bölü 3, pi bölü 3, 0 bu aralığa düşür. Və o bir aralığımda pi bölü 3-dür. Bu da elə düşür. Aynı oldu. Çünki pi bölü 2-yə kimi mənim imkanım var, getmə imkanım. Bu ikisinin də kəsişdiyi aralıq mənim də cavab olur. Bunu dim test toplusunda yəni götürdüyüm üçün axıra kimi izah elədim. Bəzən sual yarımcıq izah edirəm. Uşaqlar deyir ki, axı müəllim sualda elə deyildi. Ona görə belə axıra kimi izah eləmək ehtiyacı hiss elədim. İndi bunu başa düşdüksə, keçək şeyə. Baxın buna. Kosinus x kiçikdir. Baxın buna. Bunu da eləyək. Yenə. Deməli uşaqlar, burada kiçik a, kiçik bərabərdir a ola bilər. A-nın da yenə deyirəm qiymətini bilirsiniz. A hansı aralıqda qiymət ala bilər? Mənfi 1, 1 aralığında. İndi yenə də nümunə üzərindən gedək. İstəyirsinizsə nümunə. Yenə nümunəmizi götürək. Dim test toplusundan. Orada da belə bir şey var idi. Kosinus x. Kosinus x, yəni nömrəsini xatırlamıram. Kiçikdir. Kökdə 3 bölünsün 2. Belə bir misal var idi. İndi uşaqlar, yəni elə bir tənlik kimi düşünün. Kosinus x kökdə 3 bölü 2-ni harda alır? Belə düşünün də, başa düşdünüz. Deyirsiniz ki, kör-köran elə bir ki, bu əslində belə, yəni, necə deyim, müəllimlər dərsdə bunu belə izah eləmirlər. Daha belə tüklərmişim demişkən kapsamlı şəkildə izah eləyirlər. Amma mən bilirəm ki, siz bunu belə daha yaxşı başa düşürsünüz. Deməli, x harda alır kökdə 3 bölünsün 2-ni uşaqlar? Bəli, 30 dərəcədə. 30 dərəcəni hələlik yadımıza saxlayaq. Təbii ki, mənfi 30-da da alır. Çünki bilirik, kosinus, yəni kosinus 30 bərabərdir. Kosinus mənfi 30-a. Çünki cüt funksiyadır. Bunu da təkrarlamış olaq. Hə, bir də mənfi 30-da alır dedik. Hə, indi uşaqlar başlayırıq şəklimizi çəkməyə. Şəklimizi çəkək. Orada 30-u və mənfi 30-u qeyd eləyək. Aha. Y və X oxumuzu çəkdik. Y və X. İndi 30 dərəcəmizi göstərək. 30 dərəcə 45 dərəcədən balaca bir bucaqdır. Ona görə yarısından balaca çəkməliyik də. Yəni, bura 30 dərəcə. Aha. Yəni, bura nədir uşaqlar? Pi bölünsün. 6 arq sinus, üzr istəyirəm, arq kosinus kökdə 3 bölünsün. 2 deməkdir, yəni bu. Bir də harda alır dedik. Burada 30-da. Burada mənfi. Mənfi 1 bölü 6 olaraq işarə eləmirəm hələ. Niyəsini? Yəni bu bucağı hələli işarə eləmirəm. Niyəsini izah eləyəcəm. Buradan belə bir xət çəkirəm. Yəni bu xət belə çəkilir. Uşaqlar aydın oldu. Yəni sanki necə eləyirik də? X-i kökdə 3 bölü 2 tapırıq. Yəni bura. Sonra burada Y-i oxuna paralel düz xət çəkirik. O bucaqlar da avtomatik özləri çıxır. Yəni bu nöqtə və bu nöqtə. Aydın oldu. Amma hər cür, yəni başa düşdüsə, hər cür yolundan eləyə bilərsiniz. İndi uşaqlar, bizə nə deyir? Kiçikdir, deyir kökdə 3 bölünsün 2-dən. Mən də bilirəm ki, kosinus X bu tərəfə doğru getdikcə neynir? Kiçilir. Düzdürmü? Burada nə demişdik? Burada 1 alır demişdik. Məsələn, burada nə alır demişdik? 90 dərəcədə kosinus 0 alır. Yəni, kiçilə-kiçilə gedir. İndi biz mənə də kiçik qiymətlər lazım olduğuna görə uşaqlar, yəni mənə bu trayektoriya lazımdır, bu çevrənin bu hissəsi lazımdır. Aydın oldu? Baxın, bu hissəsi.
Ayso, indi istiqamətimi də görürsünüzsə, bu şəkildə saat əqrəbinin əks istiqamətində gedəndə bu mənim birinci bucağım olacaq. Bu da mənim ikinci bucağım olacaq. Düzdürmü? Mən sizə nə demişdim? Trigonometrik bərabərsliklər. Saat əqrəbinin əks istiqamət sözünü əzbəriyyətdə saxlayın. Bu mənim birinci bucağım, bu da mənim ikinci bucağım olacaq. Yəni mən bunu artıq bu trayektoriya üzrə gəlmədiyimə görə bunu mənfi götürməyim düzgün deyil. Aydın oldu? Bu istiqamətdə, bu trayektoriya üzrə gəldiyimə görə, yəni bu mənim böyük bucağım, bu da mənim kiçik bucağım olacaq. Bu mənim böyük bucağımdırsa, mən buna nə deyəcəm? 300 dərəcə. Üzürsəm, 330 dərəcə. Çünki bu 30 dərəcədə. Yəni, 330 dərəcəni də belə deyək də, bura 2pi daxı. 2pi-dən elə bir ki, nə çıxacam? 2pi çıxaq, pi böl, üzürsəm, 2pi, yəni də 2pi. 2pi çıxaq, pi böl 6. Yəni, bura 2pi 360 dərəcədir. 360 dərəcədən 30 dərəcə çıxdığımda 330 verəcək də mənə. Və salam, bu bucağı da tapdım. İndi artıq mən tənliyimin, üzr istəyirəm, bərabərsizliyimin həllini yaza bilərəmmi? X nədən kiçikdir? X kiçikdir. Böyük bucaq, yəni 2pi minus pi böl 6. Üstəgə 2pi kanı unutmuruq dövrləri. Və bunu böyükdür. Nə? 30 dərəcə. 30 dərəcədə pi bölü 6 üstə gəl 2pi. Qadim etdi. Bu da bunun həlli uşaqlar. Yaxşı. Yəni, burada belə bir şey olsaydı, burada da belə bir şeylər olacaqdı. Yəni, kiçik bərabər də olsaydı. Yəni, bizə verilən şəkildə, dimdə, bu şəkildə deyəm. Mən də belə yazmaq məcburiyyətindəyəm. Deməli, x kiçikdir. Nədən? 2pi-dən pi bölü 6 çıxanda 11pi bölü 6 üstə gəl 2pi k eləyir. Bu da böyükdür. Pi bölü 6. Bu tərəf dəyişməyəcək. Elə olduğu kimi qalacaq 2pi k-dan. İndi yəni, misalda səhv eləmirəmsə, hansı aralıqda soruşur? 0 pi böl 2 aralığını yenə soruşur. Yəni, siz yəni 0 pi böl 2 aralığını çəkəcəksiniz. Misalı birbaşa həll edib, sonra düstura qayıdıram. Yəni, dimdə belə deyir ki, bunun 0 pi böl 2 aralığındakı həllərini tapın. Siz də yəni k-ya 0 verirsiniz. K-ya 1 verəndə alınmayacaq. Özünüz verib baxarsınız. Daha yəni, aralıqdan çıxacaq. K bərabər 0 olanda pi böl 6 və bu da 11 pi. Böl 6 eləyir. Çünki k 0 olanda bunlar gedir də. Başa düşdünüz. İndi bu aralıqla 0 pi böl 2 aralığını kəsişdirirsiniz. Kəsişdirəndə pi böl 6 uşaqlar bura düşür. Elə bir ki, başa düşdünüz. Pi böl 6 bura düşür. 11 pi böl 6 da baxın 11 pi böl 6 pi böl 2-dən böyükdür. Aydın oldu. Yəni 1 pi-dən də böyükdür hətta. Yəni 2 pi burdadsa tutaq ki 2 pi-yə yaxın bir yerdədir. Baxın burdadır. Bunu da başqa rənglə göstərim. Baxın bu bizim cavab aralığımızdır. Yəni, misalın həllindən tapdığımız 11 pi böl 6. Yəni, bu bizim cavab aralığımızdır. Qırmızı ilə göstərirəm. Amma bizdən istədiyi aralıqdakı hissə, baxın buradır. İndi ikisini kəsişdirirsiniz. Yəni, misalda deyir ki, baxın görün, 0 pi böl 2 aralığında bunun həlləri hansılardır? Siz də deyirsiniz, bax, bu həll. Bu həllərdir. Aydın oldu. Yəni, hansı həllər? Pi bölü 6. Pi bölü 6 əgər misalda bu şəkildə, yəni şeyə daxilsə, indi mən misal xatırlamıram, daxildə götürürük, daxil deyilsə, daxil deyil götürürük. Pi bölü 6 və pi bölü 2. Pi bölü 2 daxildir. Çünki cavab aralığımızın içindədir. Amma bizim cavab aralığımızda uşaqlar, cavab aralığımızda deməli, bu pi böl 6 daxil olmadığına görə fikir verin. Çünki belədir axı. Biz bunu götürməyəcəyik axı, baxın. Belə götürəcəyik. Çünki bizim cavab aralığımızda, baxın, bu belədir. Yəni, pi 0 verdiyimizdə pi böl 6 daxil olmayacaq ora. O zaman biz bunu belə yumruq, açıq interval götürməliyik. Bu tərəfi qapalı interval götürməliyik. Çünki pi böl 2 daxildirmi? Daxildir. Çünki bizim cavabımızda 11 pi böl 6-ya kimi cavabımıza fikir verin. Gedir bu. Və salam uşaqlar, bu belə bir dəqiqə şey qutaram. Hə, qutardım. Bir dənə düsturu da yazım, bir şey bitdi. İndi uşaqlar, düsturu da tez yazaq. Yaxşı, qoy sən özün. İndi burada, deməli, A, arks, kosinus, bu nöqtə olsun, ark, kosinus, A, bu da olsun. 2pi minus arc kosinus A. 2pi minusu niyə izah elədim? Dedim sizə artıq. Bu şəkildə bu trayektoriyanı götürürük. Çünki kiçikdir dediyinə görə. Yox, qaldırmayız, qalxacaq.
bu şekilde de bunları da çekeyim bu bucaklarda. Deməli, bu bizim birinci bucağımız. Saat əqrəbinin əksi istiqamətində hərəkət etdiyimizdə bu da bizim ikinci bucağımız, yəni böyük bucağımız. Düsturları çox çirkin bir şəkildə yazırıq. Deməli x burada istəyir belə olsun. Yəni bu şəkildə olsun, fərq yoxdur. X kiçik bərabərdir. Hansı bucaq böyük bucaq deyirik? Niyə bunu həmişə belə eləyirik bilmirəm. Gəlin bu tərəfdə bu tərəfdən başlayaq. Kiçikdir hansınla? Arc cosinus, yəni bu birinci bucaqda. Arc cosinus A üstə gəlsin. 2 pi k və böyük bucağımızda 2 pi minus arc cosinus A üstə gəl 2 pi k. Bu da bizim düsturumuz. Aydın oldu. Belə. İnşallah başa düşdünüz. 20 dəqiqə də izah edirik. Amma məncə dəyər bu mövzu üçün. Çünki çətin olması da sizin xofunuzdur bu. Riyaziyyat xofunuz, yəni qorxunuzdur. Trigonometrik bərabərsizlər. Amma həqiqətən heç çətin deyil. Gördüyünüz kimi. Bu y oxuydu. Bu da x oxuydu. Belə uşaqlar. Növbəti tangesinlə kotanges x-in bir izah edirəm yəqin ki. Sonra da başlayırıq çətin tipli sualları həll etməyə bu mövzuda.